Ya Allah, hər kəsin günü uğurlu olsun əzizləyicəm. Yeni romanda, romanı da. 2 sot yarımda 2 mərtəbəli, 6 otaqlı, bax belə gözəl bir evimiz satışa çıxıb. Ətrafı sıx yaşayış, elitli evlərdir. Həyət yanı sahəsini görürsüz, döşəməsi də var, qazonxanası da var, zabor məsafəsi var. Birinci, ikinci mərtəbədən başlamışam balkondan, ikinci mərtəbədə 4 yataq otağı mövcuddur. Və hər yataq otağında belə bir paltar qardırobu yığılıb, yəni almağa ehtiyac yoxdur. Ümumilikdə 3 sanitar qoşağı mövcuddur. Birinci mərtəbə, ikinci mərtəbə və bir dənə həyətdə. Üçüncü bir yataq otağımızı təqdim edirik. Maşallah olsun, geniş, gözəl. Qiymətimiz torpağın sənədimiz, üzr istəyirəm, sənədimiz torpağın çıxarışıdır, amma kənd təsərrüfatıdır. Yəni evə kupça almaq olmur. Müştərilər orada yorumlarda və yaxud da zəng vurub deməsinlər ki, evə kupça ala bilər. Tam təmiz, aydın izahını veririk. Birinci mərtəbəmiz stupol döşəmədir. Bura kombi otağı və yaxud da qladovka kimi nəzərdə tutulur. Birinci mərtəbədə bizim qonaq otağımız, yenə şəbəkə pəncərə geniş. Burada mətbəx hissə, kafel yeri qoyulmuyor. Müştəri gələr, inşallah, inşallah zövqünə uyğun qoyular. Birinci mərtəbədə bir yataq otağımız da mövcuddur ki, istirahət eləmək üçün və yaxud da iş otağı kimi. Birinci mərtəbənin hamam sanuzeli, duş kabini yeri qoyulub, kollektor sistemi və evin arxa hissəsində artıq əşyalar və yaxud da paltar sərmək üçün bir yeri mövcuddur. Çox adam istəmir ki, qabaqda eləsin. Gələn qonum, qonşu, qonaq da belə, yəni qabaqda biraz sıxması biraz şey görünür. Həyətini bir dənə birinci mərtəbədən göstərim. Qiymətimiz evin çox görünüşünü göstərəcəm. 107.500 manatdır real alıcıya da inşallah endirim olunacaq. Sağ olun, var olun.